Oynanmak ister misiniz? Yok. Besbela. Yok. Onda hiçbir şey. Salam dostlar, bugün Squid Game'deki Jack adlı oyunu oynayacağız. Eğer siz seriala bakmamışsa, baxın. Oyunun qaydalarını izah eləmək üçün operator qardaşımız Talih bizə kömək edəcək. Tutaq ki, sən göy kartı seçdin. Bəli. Mənim kartım qırmızıdır. Hı-hı. Atıram yerə. Bəli. Sən indi bu mavi kartdan mənim kartımı vurub çevirsən, qazanırsan. Hı-hı. Qazansan 100 manat alacaqsan. Əgər indi uçsan, məndən 100 manat istəmir də yəni. Mən vursam sənin kartın dönsə, mən qazanıram. Mən qazansam, sən şillə udacaqsan. Davay, hamı sənə inanır. Mümkündür də, yəni qaydalar çox sadədir. Getdik, sən başlayırsan. Bilsən də, yəni şillə vurmalıyam. Oynamaq sən yenə. Çöndü. Bunu yavaş vuram. Yox, şərt deyil elə atmaq. Necə istəyir, sata bilərsiniz. Mən aslında belə atıram. Mən belə rahatdır. Hə, yaxşı. Aydın. Hazırsınız? Bəli. Dəyət. Aydın, olma. Bunu da vururam sizə dayı. Bunu da alın, da alın, da almadan mı? İnşallah. Ay. Sağ olun. Sən de sağ olun. Mən qazansam sizi vurmayacağım. Vurmayacağız. Niye mi haksızlık ediyorsun? Mange kyo sharingan. Bende de olmadı. Az kalmış diye. Kostümle o kadar da rahat değil. Ama yine de. Ne siz kazandınız ne de ben. Bildiniz de var yüzünüzle vurursunuz. Fransa siz udursunuz. Fırandı. Uduzdum. Təbrik edirəm. Buyurun. Niyə belə oldu? Var yüzünüzlə vurursunuz, fırlansa siz udursunuz. Sağ sol. Sol. Sol, buyur. Qırmızı səndədir. Ucana nə edirlər? Şillə vur. Qardaşımız oyunu davam etmək istəyir. Davay da burad, görəyiniz. Alınmadı. Üzr istəyirəm, videonu dayandırmam. Deməli, ən ucuz biletlər aviasis.az saytında yerləşir. Əgər siz təcili harası uçmalısınızsa, aviasis.az saytı sizin üçün ən ucuz biletləri tapacaq. Sağ olun. Qazansan pul udursan, qazanmasan şillə udursan. Oy, daha az qalmışdı. Sonuncu şansınız var. Uddum, uddum, udmadım, udmadım. Oğurlar. Çok sağ ol. Sağ ol. Bir damcı qalmışdı. Sağ yoksa sol? Sağ. Sağ, buyur. Bu mənim kartımdır. Buyurun. Üç kartın üstünə vurun. Ha, kartın üstünə vurun. Bu vəziyyətdir. Necə sizə rahatsa? Okey. Mən belə hələ atan olmamışdı. Okey. İçimdə çöndü. Yox, çöndü, bir nəfə qaqaçda çöndü.
Anlamadı. Ne siz kazandınız, ne ben kazandım. Sağ ol. Bakmışsınız da siz seriala? Bəli, bəli, bəli. Sizin kartınız döndü. Qaydalara görə mən seçilə vurmalıyam. Aha, vurdum. Heç başım gəlmir bunu etməkdən, inanılmaya. İndidən üzrlü sayın. Çək, dali. Siz çox belə yavaş vurursunuz. Aa! Daha az qalmışdı. Çox sağ olun. Qazanmadınız. Sən yaxşı edin. Hə, niyə olmur ki? Birinci kim oynamaq istəyir? Hə. Sən? Buyur. Belənsin dönməlidir, hə? Əslində, dönməlidir. Sönəcək. Çöndü, prosto mənim kartım çöndü. Axırıncıdır. Ay, da! Məsafəyə bax, isə. Bilirsən də, baxınsan seriala. Kartı at da yerə, hə? Bir dəqiqə, ayaqqabım. Dün-dürün, dün-dün-dün. Oba. They ask you how you are, you just have to say that you're fine when you're not really fine. Tabii ki. Kardeş ben şu, ben pas. Ben iflas oldum. Şu. Gençlere destek oluruz, çok eğlenceli. Kazananların hamısını turnire çağıracağım. Minivene bineceksiniz, geleceksiniz hopalara. Bugünkü video qat-qat maraqlı ola bilərdi, əgər bu maşınlar buradan keçməsə. Biraz yavaş sürün də, qardaş. Bugünkü video daha maraqlı ola bilərdi, əgər təbii ki, polis əmrlər mənə çəkiliş etməyə icazə versəydi. Şəhərin hər bir yerində əgər çəkiliş edirsənsə, qabaqçadan icazə almalısın. Ümid edirəm videonu bəyəndiniz, bəyənmədinizsə bəyənin. Növbəti videoda görüşərik. Sağ olun.